Herkese selam. Yeni bir günlük vloguma hoş gelmişsiniz. Bu vlog diğerlerinden biraz farklı olacak. Çünkü uzun müddətdir vlog video çekmediğim için hərəsindən qısa-qısa olarak çekmiştim ki güya Allah koysa vlog çekeceğim, ama hamısı yarım çıkalım. Bu məktəb açıq olan gündən bu yana kimi olan qırıq-qırıq hissələrdir. Əslinə baxsaq, sırf başdan yeni bir vlog çəkə bilərdim. Ama arxivi işləyəndə gördüm ki, heyfim geldi, əziyyətimə heyfim geldi ki, onları bir kenara atmayayım və onlardan belə ümumi toplayıb bir vlog alanda çıxarda bilərəm. Çünki içində maraqlı, sizin üçün maraqlı olan alışveriş də var, sizin üçün faydalı olan məsləhət də var. İlk olaraq nədən başlayayım? Ən önəmlisi, ən əsası və ən faciəvisi oydu ki, keçən vloglarımdan bilirsiniz ki, mən isə ay bundan öncə, 2 ay yarım bundan öncə xarici pasport, yəni zaqran pasport düzəltdirmək üçün bütün sənədlərimi vermişdim. Və onun üstünə məni 3 dəfə geri çağırmışlar. Bu əsla və əsla mənim xətam deyildi. Onların informasiya, məlumatlarını yanlış yazdırırlar. Bunu nəyə sübut eləyə bilərəm? Onların yanlışlığı üzündən olub. Bu şəkildə görə bilərsiniz. Mənə axırıncı dəfə zəng elədilər və dedilər ki, artıq pasportunuz, familin ki, əslində həmən dəqiqə, yəni deyilən zamanda hazır idi. Sadəcə mən özüm gözləyirdim ki, mənimki də hazır olsun, ikisini bir yerdə gedim götürüm. Axır ki, o vaxt məqam gəldi ki, səninki də hazırdır, gəl götürə bilərsən. Getdim, familimkin problemsiz bir şəkildə götürdüm, amma özümkin götürəndə belə bir sürprizlə qarşılaşdım. Adım İlahədir və Latin əlifbasında yazıldığı qaydada yazılmamışdı. Adım İlana olaraq yazılmışdı. O böyüklüyündə qurum vətəndaşa sənət hazırlayır və adını səhv yazır. Axır ki, adımı da düzəltdilər, familiyamı da düzəltdilər. Hazır əlimdədir, aldım. Axır ki, bu il məktəbi sonuncu gününə kimi başa vurduq, bitirdik. Şükür, yay tətilindəyik. Biz son gününə kimi 21-inə kimi, ayın 21-inə kimi, son gününə kimi məktəbə getdik. Uşaqlar yəni getdi. Uşaqlar az gəldiyinə görə, dərsliyin əksəriyyətini kestiklərinə görə son bir neçə gün, hətta son bir həftə onlar üçün məktəb kimi yox, əyləncəli bir toplaşma kimi, nə bilim, əyləncəli bir iş kimi olurdu. Hətta axırıncı gün uşaqlar məktəbə belə məktəb formasında getməmişdilər. Familin idman paltarı dünəndən qalıb burada. Tapdım, içində də hamısı. Bütün gecə yağışın altında qalıb. Dünən bütün evi ələk-vələk eləmişik, yoxdur. Qalıb yağışın altında burada parkda. İndi adamı götürüb evə gedirəm. Özündə xəbər yoxdur. Bugün sonuncu dərs günüydü. Aylagil, sumka, dərs günləri, məktəb forması geyinirlər bilə. Bayram abu havasında geyiniblər. Uşaqlarla sağollaşıb, indi hamı evə gedir. Və yaxşı qəqan paltaranı tapdım. Rusiyanın bir işi çox yaxşıdır ki, nə itirsə itsin. Adicə əlcək tayı, papaq, şarf, soska, corab tayı. Uşaqlardan hərdən olur, kaleskada gedəndə düşür. Nə itməsinə baxmayaraq, hamısını tapıb bir kənara, bir qırağa. Elə olur, ağacın üstünə asırlar ki, yəsi gəlsin, götürsün. Ura, basın etməyəcək! Kanikuldu? Neyinirsən, trimestr? Çoxlu popit alacam, çoxlu reçiliyəcəm. Bu müddətdə başıma gələn ən faciəvi şey isə Valtaryanın axtması, qapağının xarab olmasıydı. O haqda video çəkmişəm qısaca, ona baxaq. Köhnə maşınımda, yəni bir çox maşında bir şüşəli olur belə içi olmalı şəklində. Bunun üst qapağı olduğu üçün bu iki şüşəlidir. Belə iki şüşəlidir. Və buradan bu qapağın ki altı var, buradan içəriyə su sızır.
Və bu nə içərdəndir, nə də ki çöldəndir. İkisi iki şüşənin arasıdır. Heç cürə əl çatıb silinmir, heç cürə müdaxilə etmək olmur. Və vaxt keçdikcə də görürəm ki, artıq buradan ərplər yaranır. Yaranmağa başlayıb. Ta ki, dibinə kimi. Ona görə də servis çağırmışıq. Bugün servis usta gəlməlidir, baxmalıdır. Mən inanmıram ki, bu maşınların hamısında belə olsun. %1000-də bir ehtimal idi ki, o da mənim bəxtimdən mənə düşdü. Bataryan haqqında video çəkəndə orada qeyd eləmişdim. Öz garantiyasından, 1 illik garantiyasından başqa 5 illik garantiya almışdıq ki, bu da əlavə pul idi təbii ki. Bunun üstün cəhətləri nədir? Əlavə garantiyanın almağı, olmağı. Məsəl üçün, bu qapaq bizdə sızdırdı. Öz garantiyası, 1 illik garantiyası olsaydı biz buna heç cürə onlara çatmaqda çətinlik çəkərdik, yəni onlarla əlaqə qurmaqda mübahisə yaranacaqdı. Onlar deyəcəkdi, siz eləmişsiniz, biz deyəcəkdik, yox, sizdən gələndən belədir. Amma burada heç bir sorğusuz, sualsız zəng elədik, gəldilər, baxdılar və yazdılar ki, dəyişilməlidir. Köhnə qapağı bizə qoydular, getdilər, təzə 18 minlik qapını, rublilik qapını gətirdilər, üstünə yerləşdirdilər və çıxdılar, getdilər. Aç baxım onu. Bu da axıtsa. Axıtsa drugoy. Ну, сейчас можно я... А есть совершенно как бы все. Типа подумаем, да, и да, жди там. Да. И то есть там типа даже у людей какие-то проблемы, там мини какие-то проблемы. Типа, а, да это не гарантийный случай, типа мы не... Ve Batarya'nın kapısını nihayet ki değiştiler. Sifariş vermişdik, hardasa 10 günə gəldi. Əslində tez gələcəkdi, sadəcə gözləyirdik ki, xəyalın evdə olan gün olsun, o da usta olanda evdə olsun. Yenisini gətirdilər, çəkdim, gördünüz. Karapkanın içində paketdir, kulyonkasın bayaq üstü açdı ki, bu qapısını yoxlamaq üçün. Təkdirdə bir qapı gətirdilər və dəyişdilər. İndi baxaq görək bu necə işləyəcək. Bu qapını bizə pulsuz gətirdilər, pulsuz dəyişdilər. Və 5 il müddətinə nə qədər ki bunun xarab olan, dəyişiləcək şeyləri varsa, detalları, hissələri varsa, hamısını bizə pulsuz eləyəcəklər. Hətta usta bizə dedi ki, 4 ilin sonunda şikayət edə bilərsiniz ki, hansısa proqramı yaxşı işləmir və yaxud da xoşunuza gəlməyib, bu maşını götürüb sizə tamamilə başqa yeni bir maşın gətirə bilərlər. Əlavə, yenə deyirəm, garantiya aldığımız üçün. Bu köhnə qapını aparmadılar. Biz elə bildik ki, yenisini taxıb bu köhnəni aparacaqlar. Xeyr, aparmadılar, bizə qaldı bu da. Və əlbəttə ki, arada olan alış-verişlər, təbii ki, istər ev üçün olsun, istər özümüz üçün, uşaqlar üçün olsun, kiçicik alış-verişlər idi. Çox gözəl yay donları var, bu oraya cinsdə. Məsəl üçün bunu bəyəndim. Nə? Bunu bəyəndim. Ən çox da bu iki qaroş qalını bəyəndim. Qiymətlərin göstərim. Hamısı 1800 rubli. Böyüklər üçün göstərdiyim donum uşaq üçün. Nə gözəldir. Ana bala kombini. 500 rubliyə. Aylan əynindəki bu yubqadan baxın, hələ qaldır belə. Endirimdədir. Mən onu 1200 rubliyə almışdım. 399-a eynidir. Ona görə heç vaxt təzə gələn sezondan almaq istəmirəm. Adam belə yandırıb tökürlər. Sən görün. Yekədir bu, o bir sırasını giyəyəm. Opsin giyilir, bu 10-12 yaş üçündür.
Bu yaxşı oldu ya, Rabir. Düz görür, düz, düz, düz. Qolları uzat baxalım. Qolları uzat. Düzü bilirəm. Alın bana. Sən baxın. Qiymətini göstərəm. 5 rubl. Tabi deyin gedin. Bye bye. Bizə domovoy mağazından aldıqlarımı göstərim. Belə bir şüşə qablardır. Bunları salat üçün. Əslində salat qoymaq üçün almışam. Çox gözəl görsənir. Hətta içində bir şeylər, yəni sobada bir şeylər də bişirmək olar. Dədə baba ələyi. Gördüm ki, bilmirəm, niyəsə ürəyim çəkdi. Əslində məndə var stəkan kimi. Xoşum gəldi. Belə bir ələy aldım. Mən çox belə şirniyyat pişirən deyiləm. Pişirə də bilmirəm. Əlindən gəlmir. Evdə olmağı yaxşı şeydir. Bu nə üçündür? Bu forma, şokolad düzəltmək üçün forma. Silikon qablar, silikon formalardır. Bununla mənim çox işim olacaq. Sonra fix price-dan 5 dənəsi 99 rubliyə olan 2 dənə belə veşilka. Bu veşilkalar çox gözəldir. Rezin mi deyim, silikon mu deyim, heç bir paltar bundan sürüşmür. Paltar necə asırsansa elə də yapışır. Çox dadlı olur. Ona görə 3 dənə belə araxis var. Əvvəl başqa rəhlərdə olurdu. Amma keyfiyyəti eyni dərəcədədir. Belə mətbəx bezləri. Bizim evə hava kimi, su kimi lazım olan plyonkalar. Bilmirəm, indi bundan sonra daha işlənəcək yoxdur. Artıq məktəb bağlanır. Çünki məktəb açıq olanda Peterburgda familin götürəcəyi yeməkləri bundan bükürdüm. Amma yenə də işlənir. Yemək artıq qalanda mı üstünü örtürəm və yaxud da başqa şeylərə. Bilmirəm nə qədər maraqlı oldu, qarma qarışıq mı oldu. Sadəcə yenə deyirəm, çəkdiyim o hissələri itirməmək adına, əziyyətimi yerə vurmamaq adına hamısını toplayıb qısaca belə bir video vlog şəklində paylaşmaq istədim. Bundan sonraki video vloglarım tam olaraq əvvəlki qaydada davam elətdirməyə çalışacağım. Məndən isə bugünlük bu qədər. Ümid olaram ki, sizin üçün maraqlı bir video oldu. Odur ki, sağ olun, gələn videolarda görüşənə dək.